Şirvanda vətəndaşa qarşı soyğunçuluq edən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, Şirvan şəhər polis şöbəsində əməkdaşları tərəfindən keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində şəhər sakini olan bir nəfərə qarşı soyğunçuluq edərək onun pulunu ələ keçirən şəxs saxlanılıb. Araşdırmalarla həmin şəxsin şəhər sakini Əvəllər məhkum olunmuş Vüsal Fəracov olduğu müəyyən edilib. Aparılan araşdırmalar zamanı məlum olub ki, adı çəkilən şəxs toy məclisindən çıxan zərər çəkənin içkilə vəziyyətdə olmağından istifadə edərək ona qarşı soyğunçuluq edib və həmin ərazidən uzaqlaşıb. Faktla bağlı Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb. Vüsal Fəracov barəsində şəhər məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.